YouTube vasıtasıyla pul kazananlar var. Kazancı görənlər bu vasitədən istifadə edib qabağa düşmək istəyirlər. İstəklərinə görə davranmaqdan əlavə burada əsas prinsiplər də var. Birinci mərhələsi odur ki, YouTube-un pul qazanmaq üçün limitləri var. Limit nədir? Yəni sizin ora YouTube-a yerləşdirdiyiniz videoya ilk qazanc qazanmaq üçün ilkin neçə min dənəsə baxış olmalıdır. Bu baxış limitindən keçdikdən sonra siz artıq ucu başlamalısınız, yəni oradan gəlir qazana bilərsiniz. Pulun qazanılması üçün yüklənən videoların ümumi baxış sayı 10 mini keçməlidir. Yəni YouTube dili ilə desək, baxışların sayı kifayət qədər çox olmalıdır. Bununla yanaşı mütləq bir məsələ abunə sayı ilə bağlıdır. Bu bağlılığı başa düşüb işini görənlər var. Onlardan biri YouTuber Əmrah Babayevdir. 700-800 arası, yəni manat pul qazanan, bəli. Əmrahın qazandığı pulun səbəbi, mənbəyi var. YouTube vasitəsilə pul qazanmaq istəyən digər insanlar da iş görürlər. Amma bu işi pula çevirə bilmirlər. Çünki bilmədikləri bir şey var. Əgər başqa bir işiniz varsa, onu atmalısınız. Sırf YouTube-a köklənmək lazımdır. Bəzi YouTuberlar var ki, ayda bir dəfə video paylaşırlar, həftədə bir dəfə, bir gün paylaşırlar, 10 gün paylaşmırlar. Əslində o düzgün deyil. Nə görə? Çünki YouTube-un da bir öz alqoritması var. Hər gün video paylaşmaq lazımdır və eyni saatda. Və bunda da buna görə də botlar həmin o videonu qabağa çəkir və trendlərə düşür və daha çox izlənmək olur. Təbii ki, izlənmənin çox olması da sizin qazancınız deməkdir. Qazancla bərabər YouTube xidmət olaraq mükafatlandırma da edir. Bu mükafatlandırmalar da daha çox qazancın olmasına gətirib çıxarır. 100 mində gümüş buton, 1 milyonda qızıl buton hədiyyə eləyir. İnşallah 1 milyonu gözləyirik, 100 min mükafatını almışıq artıq. Mükafat, pul artımı çox da ola bilər. Məsələn, YouTuberin dünyaya çıxmaq şansı daha böyükdür, imkanlar genişdir. Azərbaycandan əlavə, dünyanın digər ölkələrində də onun videolarına baxıla bilər. Bunun üçün YouTuberin ingilis və ya digər dünyanın məşhur dillərində video çəkməsi vacibdir. Ən vacib məsələ də odur ki, Azərbaycanda qazandığı pullarla dünyanın digər ölkələrində qazanılan pullar arasında çox böyük fərq var. Azərbaycandan 1000 nəfər girəndə sən oradan təbii ki 1 sent qazanırsan. Amma Amerikadan 1000 nəfər girdikdə sən oradan mənim 10 dollara yaxın qazana bilərsən. Müəyyən bir məlumat yerləşdirə bilərsən. Məsələn, turizm haqqında, Azərbaycan turizm haqqında və ya müəyyən bir ekstremal turizm. Müxtəlif növləri var da, yəni turizmlərin və bunun haqqında məlumatı ingiliscə yerləşdir. Buna digər ölkələrdən girsinlər, yəni orada klika görə daha çox qazanır. Belə, bu da müasir həyatın yaratdığı imkanlar. Bu imkanlardan hər kəs istifadə edə bilər, pul qazana bilər. Həm də bundan istifadə edib, maarifləndirici, ölkənin, onun tarixinin tanınması işini də etmək mümkündür.